Putin aerodroma görə qisas alacaq. Tramp Ukraynaya gözlənilən dəhşətli hücumun anonsunu verdi. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trumpla Rusiya lideri Vladimir Putin arasında telefon danışığı baş tutub. Qeyd olunub ki, liderlər Ukraynanın Rusiya aerodromlarına hücumu barədə danışıblar. Söhbət yaxşı keçib, amma dərhal sülhə gətirib çıxarmayacaq. Prezident Putin çox qətiyyətlə dedi ki, o aerodromlara edilən son hücumlara cavab verməli olacaq. İranın nüvə məsələsi də Trumpla Putin arasında müzakirə mövzusu olub. Biz İranın nüvə silahı ilə bağlı qərar verməsi üçün vaxtın daraldığını və bu qərarın tez bir zamanda qəbul edilməsini müzakirə elədik. Prezident Putinə dedim ki, İran nüvə silahına malik ola bilməz və inanıram ki, biz bununla razılaşırıq deyə Ağ Evin rəhbəri vurğulayıb. Sözü gedən telefon danışığı 1 saatdan çox davam edib.